Deməli yoldaşlar, psixomotor taksonomiya haqqında danışırıq. Psixomotor taksonomiya hərəki taksonomiyadır. Bax, emosional taksonomiyada, idraki taksonomiyada, yəni o iki sahənin özlərinin də özünə məxsus mərhələləri var idi. Psixomotorla təbii ki, emosional və idrakilər qarışdırılacaq bir məqam da deyil. Yəni sual ola bilər ki, müəllim, mən qarışdıraram bunları. Deyil. Niyə görə? Çünki sən emosional taksonomiyadakı ünsiyyət eyni zamanda emosiyalarımızın idarə olunması, münasibətlər insanlar arası bu kimi məsələlərə əgər toxunursansa, idrakda şagirdin əqli bacarıqlarına toxunursansa, amma sən psixomotorda isə hərəki bacarıqlara toxunursan. Psixomotor daha çox, yoldaşlar, yadınızda saxlayın ki, bağlıdır nəyə? Daha çox bağlıdır fiziki tərbiyə fənninə. Niyə görə? Çünki orada fiziki hərəkətlərin icrası, fiziki fəaliyyətlər daha çox ön planda dayanır məhz buna görə. Və psixomotor taksonomiya durub sən deyə bilməzsən ki, müəllim, uşaq əgər misal həll eləyirsə bu hansına aiddir? Bu sualı verməyin özü yersizdir. Niyə? Çünki psixomotor taksonomiya ilə bağlı sən sual verə bilməzsən burada ki, müəllim, bu hansına aiddir? Yəni misal həll etmək. Çünki misal həll etmək idraki taksonomiya aiddir. Onun psixomotoruna nə aidiyyatı var ki? Psixomotor fiziki hərəkətlərin icrasıdır. Sənin misal həll etməyin isə əqli fəaliyyətdir. Yəni idraki fəaliyyətdir. Yəni sənin qabağına gətirib o sualı versə və psixomotor kimi soruşsa, deməli o sual qüsurlu sual hesab olunur. Fikir verin burada. Deyir, bu sahədə hərəkətlərin idarə olunması ilə bağlı bacarıqların, məsələn, yazı yazmaq, şəkil çəkmək, laborator təcrübə aparmaq, musiqi alətində ifa etmək, rəqs etmək, müxtəlif alətlərdən istifadə etmək, öyrənilməsinin mərhələlərini öz əksini tapmışdır bu, yəni psixomotor taksonomiyada. Yəni sən bu bacarıqların hər birini birdən-birə qazanmırsan. Sən bu bacarıqların hər birini ardıcıl şəkildə qazanırsan. Və bu emosional taksonomiyada olduğu kimi psixomotor taksonomiyada da yoldaşlar fəaliyyət məhz 5 mərhələdən ibarətdir. 5 dənə mərhələsi var. İmitasiyadır, manipulyasiyadır, dəqiqlikdir, artikulyasiyadır və təbiiləşmə mərhələsidir yoldaşlar. Sual ola bilər, mənim imitasiya nədir? İmitasiya mərhələsi, imitasiyanın anlayışı ondan ibarətdir ki, müəllim dərslərini təşkil eləyən zaman hər hansı bir fiziki hərəkəti uşaq öyrədəcəksə, bu hərəkəti təbii ki, əvvəlcə müəllimin özü eləyir, sonra uşaq da ona baxır, onu təkrarlayır. Bu imitasiyadır yəni. Bax, tutalım ki, siz bir yerə işə girmisiniz. Heç nədən xəbəriniz yoxdur da, kim nətər eləyir, nəyi hardan qoyasan, hara aparacaqsan. Nə bilim, dərs hansı tipdə, sinifdə və yaxud da hansı bir yerdəsinizsə, necə eləyəcəksinizsə bilmirsiniz. Təcrübəli bir adama nə deyirsən? Bir dən sən elə, mən əlinə baxım, sonra mən eləyim də, mən başım çıxmır. Bunu istəyirik də, görürsünüz, qarşı tərəf bunu eləyir, sən də öz gözünlə bunu görürsən, daha sonra isə onu eləməyə çalışırsan. Əgər sən görüntü olmadan onu eləməyə çalışsan, o qədər də uğurlu olmayacaqsan. Ümumiyyətlə, hər bir insan ilk dəfə hansı bir bacarığı öyrənəndə yoldaşlar, kimsə istəyir ki, onun gözün qabağında onu eləsin, bu da ona baxıb onu yerinə yetirsin. Və bu imitasiya məsələsidir. Manipulyasiya mərhələsinə gəldikdə isə yoldaşlar, manipulyasiyada, yadınızda saxlayın ki, manipulyasiyada qarşı tərəfdəki şəxs sənə göstərmir. Sənə sadəcə olaraq deyir ki, filan şey belələ, filan şey belələ sən də eləyirsən. Bu olur manipulyasiya. Baxın yoldaşlar, girmisiniz YouTube'a, YouTube'dan bir nəfər tort bişirir, o tort pişirməsinə baxırsan. Nə tökür, nə əlavə eləyir, nəyi necə qarışdırır və s. də bu. Hamısına vizual olaraq baxırsan, vizual olaraq izləyirsən, izləyəndən də sonra nə edirsən? Onu yerinə yetirirsən. Olduğu kimi yerinə yetirirsən. Bir növ təqlid eləyirsən də onu. Bu olur imitasiya. Biri də var, reseptə baxıb bunu bişirirsən. Videoya yox, görüntüyə yox. Sadəcə reseptə baxırsan. Bax, bu olur manipulyasiya. Yəni imitasiyada önəmli olan məqam vizualizasiyadır.
Vizualizasiya nədir? Vizual görüntü, görmək, gözümüzün qarşısında baş verənlər. Müəllim deyir ki, idman müəllimi, əlini yuxarı qaldır, sən də qaldırırsan. Daha sonra göstərir də, əlini yuxarı qaldırır müəllim, sən də baxırsan, görsən əlini yuxarı qaldırır, sən də qaldırırsan. Görsən, məsəl üçün, o, nə bilim, təpi atır, sən də təpi atırsan. Bak, bu nədir? İmitasiyadır. Yəni, imitasiyada etdiyimiz fəaliyyət, hərəkət, işin fiziki olaraq izlənilib və fiziki olaraq icra olunmasıdır. Yəni, burada ən önəmli məqam görüntüdür, yoldaşlar. Baxın, burada da verilibdir. Bu mərhələdə şagird bir hərəkəti müşahidə edir. Vizual və sonra onu təqlid edir. Bax, nə dedi? Vizual olaraq izləyir, daha sonra isə onu təqlid edir. Olduğu kimi eləyir də yerinə yetirir. Hətta bunun mahiyyətin başa düşməsə də yenə yerinə yetirir. Ki, yəni, mən təqlid edirəmsə, yəni, nəsə də onu yerinə yetirdim əsas məsələ. İmitasiya demək ki, onu bir növ kopyalayırsan, bunu bir növ desə elədiyini sən də eləyirsən. Bəzən sual olur ki, ay müəllim, qarşımdakı adam mütləq onu mənim gözümün qabağında eləməlidir, mən əyanı olaraq görməliyəm. O adamın videosuna da baxa bilərsən. YouTube-dan girib, məsəl üçün, bir müəllimin idman hərəkətləri var, ona bax sən də o hərəkətləri elə, yenə də imitasiyadır. Çünki burada önəmli olan şey nədir? Görüntü. Sənin onun sənin gözünün qabağında canlanması. Burada deyir ki, bax, vizual və sonra onu təqdim eləyir. Bax, məsəl üçün, nümunələrə fikir verin. Gördüyünüz hərəkəti təkrar edin. Orqanı hazırlamaq üçün hərəkətləri izləyin və yerinə yetirin. Müəllimin nümayiş etdirdiyi hərəkətlərə uyğun hərfləri yazın. Müəllimin hərəkətlərini təkrarlayın. Rəqs edərkən rəqs hərəkətlərini təkrarla. Başqalarını müşahidə edib diqqət etdiyi bacarığı həyata keçirə bilirmi? Videolardakı konkret hərəkətləri təkrarlayırmı? Fikir versiniz. Videoya baxıram. Hərəkəti olduğu kimi təkrarlayıramsa, bu nəyə nümunə olacaq təbii ki? İmitasiya. Məsələn, uşaq girib YouTube-da öz quşu üçün quş yuvası hazırlamaq videosuna baxır. O, məsələn, 15 santı ölçür, bu da 15 santı ölçür. O, məsəl üçün, mismarı nə tər vurur, bu delə vurur. Bu nədir? İmitasiyadır da, kopyalayır. Təqlid edir həmin adamı. Nə olacaq? İmitasiya mərhələsi. Deməli, yoldaşlar, imitasiya nə oldu? İmitasiya başqasını müşahidə eləmək və elədiyi hərəkəti izləyib yerinə yetirməkdir. Və düşünün ki, bir nəfər sürücülük imtihanı üçün iki dəfə maşın sürməyə çalışır. O maşın sürən o müəllim ona... Yanında otusturur, başlayır, özü idarə edir, deyir, mənim əlimə bax. O əlinə baxır və o hərəkətləri bundan tələb eləyir ki, müəllim, indi sən elə. Demək, o hərəkətə baxır, o hərəkəti əgər həmin o şəxs təkrarlayırsa, bu nə olur? Bu olur imitasiya. İndi sizə sual, həmin şəxs bunu səhvlərlə eləyər, yoxsa qüsursuz eləyər? Səhvlərlə. Bəli. Səhvlərlə. Bilirsiniz niyə? Çünki biz özümüz də götürək də yoldaşlar. İki dəfə bilmədiyim bir mövzudan test eləyəndə səhvlərin olur da təbii ki. Heç vaxt keçmədiyim bir şey test. İki dəfə texnikasını tuta bilmirsən də. Bax, məsəl üçün, sən doğru yanlış cədvəlini başa düşmürsən. Bilirsən, ne məlumat? Amma o tipli test işləməmsən deyə praktika yoxdur. Ən azından deyirsən, əməlim, bir dənəsin siz bu izah eləyin mənə. Mən baxım, onun əsasını deyəyim. Bax, özümüz istəyirik ki, qarşımızdakı adam bunu mənə vizual olaraq göstərsin, mən də onu yerinə yetirim. Vizual olaraq yerinə yetirmək, vizual olaraq görüb yerinə yetirmək məsələsi imitasiyadır. Amma imitasiyada qüsursuz deyə bir şey yoxdur. Burada görsünüz nə yazılıb? Bu təqlid, kobud və qeyri-nümunəvi ola bilər. Yəni, kobud və qeyri-nümunəvisi nədir? Yəni, uğurlu olmaya bilər də, yəni, pis dalına bilər. Və nəzərə almaq lazımdır ki, bu hələ fiziki inkişafın ilk mərhələsidir. Yəni, burada heç bir sıxıntı yoxdur. Yəni, bu normal haldır əslində. İndi gəlin bununla bağlı bir test göstərəcəm sizə. Gəlin o testdə bir dənə nəzər yetirək. Deməli, affektiv sahə. Ekranı görürsünüz, yoldaşlar. Bəli, bəli. Mən timing testini açmışam, ona görə deyirəm.
Bak 22-ci suala baxın yoldaşlar burada. Ha, videonu izleyip sonra ellerde Ne olacak? imitasiya olur. İmitasiya, videoya bakandan sonra. Bəli, imitasiya mərhələsidir ki, verirsiniz. Şagirdlər prosesi əks etdirən videonu izləyir. Bak, prosesi əks etdirən video. Yəni orada o işi görürlər. Bu da baxır onu eləyir. Nə olur? İmitasiya. Sonra başka bir nümunə deyəcəm mən burada sizə yoldaşlar. Deməli desəm burada bundan bağlı suallar yoxdur. İrəlidə olmalıdır bunun sualları. Bax, məsəl üçün 54-cü suala gəlin nəzər yetirək 54-ə. Fiziki tərbiyə dərsində şagird sadə özünü müdafiə elementlərini təkrarlamağa çalışırdı. Bunu nəyə götürəcəyik? Mənim bunda tutaşdı mı? Axı video yoxdur. Yəni Yəni, nəyəsə baxırdı ona yoldaşlar, görə burada imitasiya. video deyil, şərt. Mən dedim axı, video da ola bilər Təkrarlama burada. varsa imitasiyadır da. Pərvin müəllim, təkrarlama varsa imitasiyadır. Tamam da O yoldaşlar, eləyir, burada ona baxıb videoya kopyalayır. baxmaq, bir dəqiqə, videoya baxmaq şərt deyil. Ola bilər ki, sən burada video yoxu gözünün qabağında müəllim eləyirsən, ona baxıb təkrarlayırsan. Əsas məsələ görməkdir. Videoda da görə bilərsən bunu. Nə bilim, bir gözünün qabağında edilən bir hərəkəti də görə bilərsən. Amma şəkil yox ha. Şəkilə baxım eləyim elə söhbət deyil. Şəkil hərəkət deyil axı, fiziki hərəkət deyil şəkil. Fiziki hərəkəti gözünün qabağında eləyirlər, sən də onu təkrarlayırsan və ya videoda eləyirlər, sən onu təkrarlayırsan, imitasiya budur. Yəni fiziki hərəkəti dərsdə şagird sadə özünü müdafiə elementlərini təkrarlayırsa, demək ki bu imitasiyadır. Dərsdə də eləyə bilər, videosuna baxıb da eləyə bilər. Yəni mən videonu sizə demək istəyirəm ki, bəzən işləyən adam deyir ki, müəllim, gərək müəllim gözün qabağında eləyə, o da təkrarlayır ki, bu imitasiya ola. Yəni demək istəyirəm ki, videoda da olanda da bu proses nümayiş olunursa videoda, sən də baxıb eləyirsənsə bu olur nə? Yenə də imitasiya. Sonra imitasiyadan sonra yoldaşlar gəlir manipulyasiya. Manipulyasiya nədir bəs? Manipulyasiya artıq görüntü yoxdur. Yəni sən qarşı tərəfin sənə bunu göstərməsinə ehtiyac duymursan. Sən artıq onun o eləyəcəyi şeyləri ki, sən təkrarlayacaqsan ha, onları görmək sənin üçün önəmli deyil. Onun qeydiyyatını götürürsən, yazırsan da. Sonra gəlirsən özün sərbəst o yazdığın qeydiyyat apardığın təlimat əsasında onu yerinə yetirirsən. Veya sənə WhatsApp'da səs göndərib, onun səsinə qulaq asıb onu yerinə yetirirsən. Bu manipulyasiyadır. Burada da bunu vurguluyor ki, bu mərhələdə vizual model və birbaşa müşahidə olmadan yazılı və ya şifahi təlimatla hərəkətin fiziki icrası nəzərdə tutulur. Bu mərhələnin hərəkət feilləri, açar sözləri, yəni imitasiya mərhələsinin feilləri ilə oxşarlıq təşkil edir. İmitasiya bənziyir. Burada da hansı bir işi icra edirsən, burada da bir şey təkrar edirsən. Fərq ondadır ki, bu hərəkətlər əyani nümayişlə deyil, yazılı və şifahi göstərişin köməyi ilə həyata keçirilir. Yazılı və şifahi göstəriş bilirsiniz nədir yoldaşlar? Məsələn, tutalım ki, mən bayaq dediyimin maşın sürməyi öyrənirəm. Biri var, müəllim mənə maşın sürməyi, təlim keçən adam mənə maşın sürməyi gözümün qabağında elətdirir. Sonra mən eləyirəmsə, bu olur nə imitasiya. Bir de var, o müəllim mənə mühazirə kimi yazdırır təlimatları. Bak, bunu elə, bunu eləyərsən, bunu eləyərsən, bunu eləyərsən. Mən də müstəqil olaraq özüm buna əməl eləyirəmsə, nə olacaq? Müstəqil olaraq özüm eləyirəmsə. Yəni o müstəqil deyəndə ki, yəni o müəllimi görmədən yazılı və şifahi təlimatlar əsasında eləyirəmsə, nə olacaq? Manipulyasiya. Və yaxud da ki, uşaq kitaptakı normativlərə uyğun olaraq turnikdə dartındı. Nə olacaq? Yenə manipulyasiya da. Elə bil o kitapta yazılan o normativlər elə bil uşaq üçün təlimat rolunu oynayır. Kitapta verilən izahlar əsasında uşaq uzunluğa tullanmanı həyata keçirtdi. Nə olacaq? Yenə manipulyasiyadır. Hətta
Tutalım eviniz üçün bir dənə cihaz alırsınız. Cihaz hissə-hissədir. Cihazın içindən bir dəftərçə çıxır. O dəftərçədə o cihazı necə quraşdırmaq lazım olduğunu göstəriblər ardıcıllıqla. Sən də deməli o təlimata baxırsan, onu quraşdırırsan. Nə olur? Yenə də manipulyasiya. O köhnə Kinder olurdu, belə yumurta. Onun da içərisindən bir oyuncaq çıxırdı. Məsəl üçün, kiçik hissə-hissə, parça-parça. Onun da böyle balaca Elə belə, indi də var məndə. bəli. Onun içərisində belə bir xəritə olurdu. Kiçik xəritə, onun təlimatı. Ona baxıb onu qurursansa, bunun özü də elə manipulyasiya nümunəsidir. Yəni burada yoldaşlar, təlimat anlayışı önəmlidir. Göstərmə anlayışı, vizual model anlayışı yoxdur. Burada da məndən bəzən soruşulur ki, ay müəllim, burada göstəriş var. Bu göstəriş niyə imitasyon? Göstəriş başqa şeydir, yoldaşlar. Göstərmək başqa şeydir. Görmək başqa şeydir. Göstəriş təlimatdır. Bunu belələ, bunu ora qoy, bunu ora apar. Bax, göstəriş budur. Manipulyasiya sözünün mənasında öz təsiri altında salma. Öz iradəsinə tabi etmə. Yəni onun iradəsini özünə tabi etmə nümunəsi var manipulyasiyada. Manipulyasiya ümumiyyətlə geniş mənada başa düşülən bir sözdür. Sadəcə bizim burada yanaşmağımız odur ki, burada bir təlimat şifahi ya və yaxud da yazılı təlimat əsasında bir işi yerinə yetirməkdir. Müəllim mənə WhatsApp-da səs göndərib. Sən falan şey eləyərsən, falan şeyi, falan şeyi. Mən deyirəm, nə olur bu? Manipulyasiya. Müəllim videosunu çəkir, özü eləyir o hərəkəti. Kamera ilə çəkir. O videonu mənə YouTube-da göndərir ki, bax buna bax. Səhv eləməyəsən, məsəl üçün də. Bu nə olur? Bu olur imitasiya. Və yaxud da gəlir özü elə o hərəkəti eləyir, mən baxıram eləyirəm. Bu da yenə imitasiya. Vizual model varsa. Sonra burada qeyd olunur ki, baxın mən burada nümunələr vermişəm. Təlimatı oxuyun və Legonu qurun. Təlimat əsasında dipçək hazırlayın. Şagird müəllimin göstərişi ilə hərəkətləri təkrarlayır. Şəkili təlimat əsasında şəkil çəkin. Kitabda göstərilən acılığa əsasən açıqca düzəldin. Qurğunu təlimat vasitəsilə yerinə yetirmək. Mövzu barədə oxuduqlarından sonra hərəkəti təlimata uyğun həyata keçirmək. Model yaratmaq üçün təlimatın ardıcıllığına riayət etmək nəyə nümunədir? Manipulyasiya. Yəni manipulyasiyada olan fəaliyyətlər yadınıza saxlayın ki, müəyyən bir mütləq nəyə əsaslanmalıdır? Təlimata, müəyyən bir göstərişə, müəyyən bir şifahi yazılı təlimat olmalıdır ki, sən onun əsasında eləyəsən və uyğun gələcək nəyə? Olacaq manipulyasiya. Burada da verilib ki, burada yoldaşlar bir şeyini belə yadınızda saxlayın ki, burada feilləri, açar feillər var. Ha? Bunlar çox da bizim işimizə yaramayacaq. Siz əsas bax burada verilən nümunələrin üzərində işləyin, çalışın. Ümumiyyətlə, bu psixomotorda və emosionalda feillərlə işləmək çox da uğurlu qayda deyil. Bizi çaşdıra bilər. Sonra gəldik, manipulyasiya var. Bir de yoldaşlar, baxın indi mən belə bir şey deyirəm də. YouTube'da videoya baxırsan, o adam tort pişirir və sən də tort pişirirsən ona əlinə baxıb. Nə götürürsən bunu? İmitasiya. Aha. İmitasiya. Tamam, əla. Reseptindən baxıramsa da onda manipülasiya. Bəli, məsəl üçün onun reseptinə baxıram, onun əsasında eləyirəm. Bə bunu olacaq? Manipülasiyadan. Bəli, bu da manipülasiya. Manipülasiya. Axı resept yazmışsan, o sənin üçün nə rolunu oynayır artıq? Təlimat rolunu oynayır da, onun əsasında eləyirsən. Və gəldik üçüncü mərhələ, dəqiqlik. Hə, deməli, yoldaşlar, dəqiqlikdə nəyə diqqət eləyəcəksiniz? Dəqiqlikdə belə bir məsələ var ki, yoldaşlar, artıq sən burada nə görüntüyə ehtiyacın var? Yəni, sənə lazım deyil ki, o sənin gözünün qabağında edilsin. Nə sənə təlimat lazım deyil, heç nə. Sən özün deyirsən ki, bunu mən özüm eləyəcəm, mənə toxunmayın, mən özüm sərbəst bunu yerinə yetirəcəm. Və bu dəqiqlikdir. Yazılı təlimatdan və vizual modeldə asılı olmadan, başqalarının köməyi və müdaxiləsi müəyyən təcrübə olmadan, müəyyən təcrübə ilə hərəkətin müstəqil şəkildə yerinə yetirilməsini tələb eləyir. Artıq sən hər hansı bir hərəkəti özün müstəqil yerinə yetirirsən. Artıq sənə vizual görüntü lazım deyil, sənə artıq təlimat lazım deyil, özüm eləyirəm deyirsən. Təbii ki, burada müəyyən təcrübə ilə. Burada görsün nə yazır?
Məhdud təcrübə ilə işi müstəqil görmək. Hərəkəti yenidən icra etmək və səhvləri minimuma endirmək burada nəzərdə tutulur. Dəqiqlik. Yəni, dəqiqlik mərhələsində etdiyimiz fəaliyyətlər yadınızda saxlayın ki, müstəqilliyi əsas ön planında saxlayır. Sərbəst şəkildə bir şey həyata keçirməyə tələb eləyir. Və burada uşaq çalışır ki, eləyir. Və məsəl üçün, artikulyasiya, daha doğrusu özür istəyirəm, imitasiyada da səhvlər müşahidə olunur. Manipulyasiyada da səhvlər müşahidə olunur. Dəqiqlikdə də səhvlər var. Amma səhvləri minimuma endirməyə çalışır. Və düşünün, uşaq evdə boş vaxtlarında yeni öyrəndiyi hərəkəti davamlı şəkildə təkrar eləyir. Məşq eləyir. Nəyə nümunə olar sizcə? Məşq eləmək. Dəqiqlik. Bəli. Bəli, məşq etmək anlayışı dəqiqlikdədir. Boş vaxtlarında bunu təkrar-təkrar eləyir. Niyə eləyir? Səhvləri azaltmaq üçün. Çünki imitasiyadan təzə çıxmış uşaqdır. Manipulyasiyadan da təzə çıxmış uşaqdır. Səhvlər normaldır, qəbul olunandır ona görə. Sonra bir dəqiqə. Deməli yoldaşlar, burada gəlin nəyə diqqət eləyək? Tapşırığı köməksiz yerinə yetirirmi? Fikir verin izaha. Aləti düzgün düzəldənə qədər təkrar-təkrar. Görürsünüz yoldaşlar, bayaq dedim təkrar-təkrar. Yerinə yetirirmi? Yeni öyrənənlərə tapşırığı nümayiş elətdirirmi? İlk dəfə təzə bacardığı bir şeyi. Bəzən uşaq olur, gedir təzə bir şey öyrənir məktəbdə. Gəlir evdə elə tez-tez ancaq onu deyir. Ancaq onu öyrənir. Öyrənib daha təzə. Öyrənmənin bir növ həzzini yaşayır. Da tez-tez eləyir ki, yadından çıxmasın. Nəyisə öyrəndikdən sonra dərhal onu nümayiş elətdirirmi? Nəyisə öyrəndikdən sonra nümayiş elətdirmə məsələsi tətbiq etmir. Daha doğrusu nəyə aiddir? Dəqiqliyə. Sonra tullanma hərəkətlərini, bax nümunələrə xüsusi diqqət eləyin burada. Hə. Demək ki, tullanma hərəkətlərini normativə uyğun köməksiz dəqiq yerinə yetirin. Hərfləri dəqiq yazın. Təsəvvürünə uyğun natrimort çəkin. Aha, burada bir məqam var, ha, yoldaşlar. Bax, mən dedim, ey, reseptə baxıb yemək hazırlamaq nə deyildi? O manipulyasiyadır da. Tamam, tamam. Amma mən deyirəm ki, resept yadında qalırsa dəqiqlikdir. Resept yadında qalıbdır, deyir mənlikdir, narahat olma. Resepti bilirəm. Artıq bunu müstəqil eləyir. Hı. Artıq reseptdən asılı deyil. Bax, burada gözü nə yazıb? Bildiyin resept əsasında salat hazırla. Öyrəndiyin mahnını musiqi alətində sərbəst ifa et. Şagird PowerPoint proqramında slayt yığmaq üçün evdə məşq eləyir. Məşq eləmək. Şagird müstəqil şəkildə parça üzərində naxış tikir. Müstəqil. Şagird hərəkətləri köməksiz yerinə yetirir. Şagird öyrəndiyi bilikdən istifadə təcrübə aparır. Nəyə nümunədir bu? Dəqiqlik. İndi baxın yoldaşlar. Biri var şagird. Müstəqil şəkildə, daha doğrusu belə götürək də. Hə, şagird düymə tikir biri var. Məsələn, mən bacarıram şəxsən düymə tikməyi, nə bilim, qopmuş bir yeri, nə bilim, falan da belə özüm qayət bacarıram bunu. Mən dərzi kimi bacara bilərəm? Təbii ki, yox. Dərzi ustadır. O, təbiiləşmək mərhələsinə gedər, yoldaşlar, təbiiləşməyə. Nə tək təbiləşmə mələsi ən pik nöqtədir, ha. O təbiləşməyə gedər. Amma mən, o türklər deyilər, amatör. Yəni, mən elə bacarıram. Müstəqil eləyirəm. Nəyəsə baxmıram. Bəzi şeylərdə, məsəl üçün, mən o günlərin bir şey öyrəndim, YouTube-dan baxdım, mən delədim, alındı. Bax, imitasiya elədim mən onu. LED lampalar var. LED lampaların yananda onu necə düzəltmək lazımdır. Məsələn, almırsan da, tutaq ki, gedirsən onu özün düzəldirsən. Məsələn, ona bir dənə video qabağıma çıxdı təsadüfən, özüm də götürdüm bir yanmış LED lampasını, eyni şey elədim, işlədim. Bax, mənim baxıb onu eləməyim nə oldu? İmitasiya. İndi mən onu yazıram bir yerə, göndərirəm, məsəl üçün, dostuma ki, bax, bunu elə düzələcək. O eləsə nə olacaq? Manipulyasiya. İndi artıq. Mən özüm eləyirəm, ha, indi hal-hazırda.
Video lazım deyil, təlimat da lazım deyil mənə. Mənim özüm el qabağıma LED qoysunlar, mən özüm onu düzəldəcəm necə lazımdır. Nədir bu? Onda dəqiqlikdir. Mən Dəqiqlik. ustayam. Mən ustayam. Yox. Usta olan təbiləşmədir. O peşəkardır da, yəni bəlkə də mən elədiyimin 10 qatını bəlkə də o artıq eləyər. Gözəm, mən müstəqil eləyirəm deyə iki dəfə. Ola bilər bəlkə də uğurlu alınmadı, bəlkə də səhv elədim. Bəlkə bir dəfə yaxşı eləmişəm, üçüncü, dördüncü dəfə bəlkə səhv eləyəcəm. O bəyax maşın sürmək məsələsini dedim ha. Artıq dəqiqlikdə müstəqil sürür. Nə müəllim buna lazım deyil, nə görüntü, nə təlimat, heç nə. Nə bilim, müəyyən səhvlər olur da. Məsəl üçün, darvazadan çıxanda azca biraz cızır orasını, burasını, yol hərəkəti qaydasını pozur. Amma müstəqildir, təkdir. Asılı deyil kimdənsə. Bu, dəqiqlikdir. Desə ki, dəqiqlikdə səhvlər müşahidə olunur mu? Bəli, səhvlər müşahidə olunur. Sonra gəldik nəyə yoldaşlar? Artikulyasiya. İndi burada təsvirincə sənət müəllimi var mı bilmirəm. Art. Art nə deməkdir? İncəsənətdə. Bəli. Artikulyasiya. İncəsənət eyni zamanda nə bilim yaradıcılıq və s. belə deyək. Artikulyasiya mələsi boşuna belə qeyd olunmuyubdur. Demək ki, burada bir elə bir element var. Art məsələsi, yəni yaradıcı bir element var. Artikulyasiyanın özəlliyi bilirsiniz nədir yoldaşlar? Artıq o dəqiqlikdən bir az daha irəli gedirsən. Bayaq da müstəqil eləyirdin, indi bir az daha irəli gedirsən. Nə edirsən burada? İki hərəkəti bir arada istifadə edə bilirsən. İndi gəlin sizə belə bir nümunə deyim. Məsəl üçün, bayaqdan deyirəm, müstəqil maşın sürürdü. Bayaqdan o dəqiqlikdə maşın sürəndə İki əlin ikisindən də roldan belə yapışır diqqətlə. Amma indi nə edir? Bir əl rolda, birində də telefondan mesaj yazır. Zəng eləyir, telefonla. Görürsünüz, iki hərəkəti bir arada istifadə edir. Bu artikulyasiyadır. Artikulyasiya birləşdirmə, inteqrasiya eləmək, nə bilim, əlaqəsini yaratmaq, bir-birinə uyğunlaşdırmaq bu anlama gəlir. Sizə belə bir nümunə deyim də, yəqin ki, siz özünüz də bununla rastlaşmışsınız. O evdə zibil qabı olur, məsəl üçün, zibil qabları üçün xüsusi paketlər satırlar da, yoldaşlar. O paketləri, mən bu nümunəni elə bil ki, mahiyyəti başa salmaq üçün deyirəm, yəni. O paketlər olur. Amma çox adam heç paketdən istifadə eləmir, neyinir? O paketin əvəzinə neyinir? Qara paketlər olur, zibil qabının içərisinə yerləşdirirlər ki, yəni zibil qabıya çox da zərər verməsin. Ağadan aldığı paketlərdir. Bəli, bəli, bazar stordur, oba marketdir, nə bilim, tutarım ki, al marketdir, nə bilim, indi də pullu eləyiblər də, adamın hayfı da gəlir. Hə, indi məsəl üçün onu siz istifadə eləyirsiniz, ha. Görsünüz, onu siz o əşyanı, yəni o salafanı da, paketləri, olduğu misiyadan fərqli misiyada istifadə edirsiniz. Bu artikulyasiyadır. Artikulyasiyadır ki, tullantı materiallarını belə səmərəli istifadə eləmək. Yəqin sizin qarşınıza 3D rəsimlər çıxıbdır. 3D street olur, məsəl üçün 3D küçə rəsimləri. Belə baxırsan, elə bilirsən orada quyu var, amma gəlirsən ki, şəkildir. Belə nümunələrə bəlkə də rastlaşmışsınız. Nə bilim, tutalım ki, bilməm, Lahaca getmişsiniz yoxsa yox. Nə bilim, Bakıda da falan da belə yerlər var. Orada da fikir vermişsinizsə, o süvenirlər satırlar, yəni taxtadan yonurlar, nə bilim, nədənsə kəsib düzəldirlər və s. Bunların hamısı artikulyasiya nümunələrdir. Qeyri-adi elementlər, qeyri-adiliklərin edilməsi, yaracı formada, nə bilim, taxtanı yonub nəsə düzəldirlər, figur düzəldirlər. Bəlkə də görmüşsünüz, o nərtaxta var, nərd oynayırlar. O nərtaxtanın elləri olur ki, üstünə belə yökə bir bəzək vururlar. Benadi bir nərtaxtadır. Bəli, şəbəkə. Ayrıca şəbəkə formasında. Bundan hər biri artikulyasiya nümunəsidir. Aydındır yoldaşlar. Artikulyasiya iki cür izah olunur da. Bir, elementləri bir-biri ilə birləşdirmək. Məsələn, bax, video çarx hazırlayırsan. Ha. Video çarx hazırlayanda orada nə olur? Musiqi olur, səs olur, eyni zamanda söz olur, görüntü olur da. Görsən, bir neçə elementi bir arada istifadə edirsən. Burada da yazılır ki, bax, musiqi, rəng, səs və s. etibar edən video hazırlamaq üçün bir sıra bacaqları nümayiş etdirirmi? Bunun özü nəyə nümunədir? Artikulyasiya.
Ahəng varcılıqla birdən çox bacarığı birləşdirə bil. Bak, birdən çox bir bacarığı birləşdirmək. Bak, mən burada nümunə vermişəm. Novruz bayramı ilə bağlı video çək hazırlayın. Kağız kardondan musiqi aləti düzəldin. Bak, kağız kardondan nəsə düzəltmək. Pirok bişirmək. Bayaqdan deyirdi bildiyiniz resept esasında. İndi pirok bişirsən, nəvim üstüne bir bəzək vurursan. Üstüne nəvim bir nəyansı bir yeni bir şey əlavə edirsən bu. Tullantı materiallarından səmərli istifadə edərək hər hansı bir əşya hazırlayın. Yoldaşlar, bax, açar sözlərimizdən biri budur. Hazırlamaq. Nəsə düzəltmək, hazırlamaq. Axı, artdı bu. Yaradcıdır axı ona görə. Ona görə, bax, hazırlamaq sözünü görəndə nə götürəcəksiniz? Artikulyasiya. İndi gəlin belə bir sual verim. Şagird sərbəst şəkildə kartonla musiqi aləti düzəltdi. Nə olacaq? Hazırladı məsələn. Dəqiqlik, sərbəst şəkildə. Ha, görürsünüz, bizi çaşdırdı artıq burada. O sizə baxın. Siz nəyə baxırsınız orada? Nəyisə hazırlamağa. Dəqiqlikdə o qədər bacarığa yerəmiyib. Baxı, dəqiqlikdə hələ Lorda da deməli 7000 balası hələ təzə-təzə öyrənibdi də. Məşq eləməyə çalışır ki, yadından çıxmasın. Sərbəst şəkildə onu bir biraz çaşdırdım. Yox, indi mən o sözü qəsdən işlətdim orada ki, testdə var ha, bax elə nümunə. Ona görə bərbaşdan deyirəm ki, ona diqqət eləyəsiniz. İndi orada hazırlayır. Əgər bu adam hazırlayırsa, deməli bu adam dəqiqliyi keçib. Bu adam artdı, yaradır. Aydındır. Götürəcəksiniz yaradıcı təfəkkür və artikulyasiya. Nə bilim, robotun modelini düzəlt. Rəqs elə. Rəqsdə nə var? Musiqi, səs, oynama, hərəkət görsünüz. Robotun modelini düzəldi. Nə olacaq? Robotun modelini düzəltmək. Yenə də artikulyasiyadır. Nə bilim, binanın maketini hazırlayın. Nə bilim, mücrü hazırla, taxtanı yoğun. Tullantı taxtalarından quraşdır, nəsə fiqur düzəld. Məsəl üçün, mən görmüşdüm bir dəfə, kiçik belə taxtanı yoğundu, üzük düzəltdi. Belə maddə də var, ya, belə qeyri-adi, tökürsən, bərkir, sonra içərisində nəsə fiqur qalır. Epoksi maddəsi deyirlər. Həmin o maddədən nəsə düzəltmək. Hamısı artdı, yeni bir şeydir. Bax, burada da vermişəm. Bax, taxtada mücrü hazırlamaq, Novruz bayramı üçün slayt hazırlamaq, kağız və kartondan fotoşəkil hazırlamaq. Sonra şagird, hətta burada da qeyd edim, şagird müəllimə hazırladığı və standartlara cavab verən yeni bir cihazdan təqdim elədi. Yeni cihaz hazırlayıb. Nə bilim, tutalım ki, 8 martda müəlliminə özünün əl qabiliyyətinə uyğun yondu taxtadan nəsə düzəltdi, onu hazırladı, verdi. Nə olacaq? Artikulyasiya nümunəsi yollaşlar. Aydındır. Nəsə sual ol varsa, zəhmət olmasa deyin. Aydındır. Sonra gəldik təbiiləşmə yoldaşlar. Bunların içərisində ən rahatı elə təbiiləşmədir. Orada xarakterizə etmə ən rahat tapılandırsa, burada da təbiiləşmədir. Bu hərəkətlər avtomatik, intuitiv və avtomatikləşmiş şəkildə yerinə yetirmək qabiliyyətidir. Başqa sözlə desə, şagird bir və ya bir neçə bacarığı asanlıqla yerinə yetirir. Fiziki və zihni gərginlik olmadan bu bacarığı avtomatik şəkildə həyata keçirir. Bu mənada olan bacarıq artıq vərdişə çevrilmiş olur. Bəzən, tutalım ki, maşınla qalmışsan pis vəziyyətdə, nə dala verə bilsən, nə qabağa verə bilsən. Bir nəfər deyir, şübhəliyə, mən özüm eləyəcəm. Oturur maşına, tez 2 dəqiqənin içində vəziyyətdən çıxartdı bunu. Nə olar? Təbiiləşmə, çünki bu təbiiləşmə. Bəli, bu adam yəni professionaldır da, ustadır. Bax, mən sizə dedim, dərzi məsələsi. Bax, odur. Mən məsəl üçün yolda... Yəni, hamı eləyə bilmir də burada. Bəli, də usta adamlar eləyir bunu. Burada özün açar sözləri var, indi deyəcəm hər birini. Bu məsəl üçün mən yoldaşlar, ən birinci notebook vasitəsi ilə yazı yazanda həmişə çox gec yazırdım, lənk yazırdım. Amma indi klaviaturaya heç baxmıram. Amma tez-tez mətin yazıram. Çünki bilirəm ki, artıq əl örgəşibdir də. Bu nədir? Təbiidir. Düzü klaviaturaya baxmadan mətin yığmaq. Məsələn, basketbol oynayıram. Top əlimdədir, basketbol da mənim arxa tərəfdədir, basket səbətdə, səbət də arxa tərəfdədir. Topu tulluyuram arxa, əks istiqamətdə olan basketbol səbətinə, dəqiqliklə. Nə olacaq? Təbiiləşmə. O qədər professionalam ki, mən məsəl üçün şəxsən özüm, basketbol səbətdə topu bəlkə də 10 dəfə ataram, bir dəfə düşər. Amma bu adam elə bir dəfə belə arxaya atır, gedib düşür. Yəni, professionaldır bu. Amma gəlin belə bir məqam deyim mən sizə. Uşaq əgər müxtəlif manevrlar istifadə edir və topu səbətə atır. Nə olar?
artikulyasiya müxtəlif Bəli. manevra görə. Ay, so, görsən iki hərəkət bir arada. Əlini yuxarı qaldırıb yana açıb və irəlidən gələn topa hücum eləmək. Yenə artikulyasiya. Artıq bu vərdiş halını alanda təbii ki testi onu vurğulamalıdır. Şagird tez-tez bunu eləyir məsəl üçün də. Tez bir zaman deyil, qısa zaman deyil. Nə olar təbiləşmə? Parçanın üstünə 10 düymə tik. Niyə 10 düymə desin? 1 düymə desin də. Demək ki, bu adam avtomatikdir, ona görə 10 düymə tik. Qısa vaxtda 10 romp çək. Sonra eyni zamanda bunu deyim əvvəlcə. Vermiş esseni sürətli səliqəli yaz. Tapşırığı məharətlə yerinə yetirir. Qısa müddətdə sürətli şəkildə birləşdirir. Oyuncaq qısa müddətdə vəzsə quraşdırır. Təqdimata daha sürətli və səhvsiz yerinə yetirir. Sonra kağızda musiqi alətləri kolleksiyası yaradır. Bak, bu iki nümunəyə xüsusi diqqət edin yoldaşlar. Kolleksiya yığmaq bilirsiniz nədir? Çoxdur deyə kolleksiya yığılıbdır da. Sərgi keçirtmək, kolleksiya yığmaq nəyə nümunədir? Təbiiləşməyə. Təbiiləşməyə. Bəli. Bak, yoldaşlar, avtomobil və... Müəllim, sonra Bəli. onları futbolda Hı-hı. qayçı zərbəsi Hə də məsələn, hər təbiiləşmə 12 olardı. 10 Yəni eləmir. Onu problemsiz eləyir. o vurulduğu futbol tutar eləyər. Elə futbolcu var ki, onu eləməyə cəhd eləmir. Bilirsiniz nəyə görə? Çünki elə bilməyəndə biraz gülünc vəziyyətə düşürsən də. Bir növ Bəli. havaya təpi atırsan da, belə deyək. Abi də var konkret olaraq topu vurursan. Elə profesionallar onu eləyir. Ha, demək ki, bu nədir? Təbiiləşib adi haldır. Məsələn, bizim futbolçular bir təhər topu ayağında saxlamağa çalışır ki, nəsə eləyə bilsinlər, deyəsə olmasa pas verə bilsinlər. Amma o birisilər ancaq düşündürən nədir? Qol vurmaq. Avtomobil sırf paralel dayanacaqda manevr edə bilirmi? Bax, sırf manevrlardan çıxmaq. Kompüteri tez və dəqiq idarə edirmi? Piyanoda ifa etməni nümayiş etdirə bilirmi? Sonra basketbol topunu səbətə rahatlıqla ata bilirmi? Nəyə nümunədir? Təbii ki, olacaq təbiiləşmə. Və təbii və mükəmməl şəkildə işi icra etmək nəyə nümunədir? Yenə də təbiiləşməyə. Aydındır yoldaşlar. Bəli. İndi bundan bağlı gəlin bir neçədən testə baxaq. 53-cü suala baxaq. Gəlin elə 52-yə baxaq. 52. Şagird əlini öyrəşdirmək üçün musiqi müstəqil şəkildə parça üzərində müxtəlif tikiş növlərində nümunələr tikir. Əlini örgəşdirmək üçün bax diqqət eləyin. Dəqiqlik. Dəqiqlik. Aşk eləyir də. Aydındır? Hə, 53-ə baxaq. Müəllim şagirdlərə Zəfər günü ilə əlaqədar video təqdimat hazırlamağı tapşırır. Video çağır. Artikulyasiya. Tamam. Əla. Artikulyasiya. Düz, düz. Əla. 54-ü bayaq demişdik. Aha. 56-ya baxaq. Valideyninizlə birlikdə göstərişə əsasən şəkil çərçivəsi üzərində. Manipulyasiya, göstəriş. Bu da manipulyasiyadır. Göstəriş başda manipulyasiya. Düzdür, bəli. Təlimatdakı göstəriş əsasən cihazı işə salın. Bu da manipulyasiyadır. Göstəriş sözü manipulyasiyadır. Sonra 50. Şagird bütün təlimatları yerinə yetirib cihazı təmir etdi. Təlimat yenə də. Təlimat başda manipulyasiyadır. Bax, bayaq dediyim sual. 51. Şagird basketbol oyununda bir çoxunda hücumçu kimi müxtəlif manevrlardan istifadə edir və topu səbətə dəqiq şəkildə atır. Manevr və bu da sənin dəqiqlik sözü çaşdıra bilər. Dəqiq şəkildə. Artikulyasiya müxtəlif manevr. Artikulyasiya. İki hərəkət bir arada artikulyasiya. Mənim niyə artikulyasiya olur ki? Bunu dəqiq və şəkildə yoldaşlar, atmır. Yenə deyirəm ki, yoldaşlar, burada dəqiqlikdə hələ məşq eləməyə çalışır ki, səhvləri minimuma endirsin. Bu adam müxtəlif manevrlar eləyərək topu səbətə atır. Dəqiqlikdə onu eləyə bilməz axı. Hə, başa düşdüm, müəllim. Hücumca kimi, hə, başa düşdüm. Sonra 58-də deyir ki, şagird müəllimə özü hazırladığı və standartlara cavab verən yeni cihaz təqdim edir. Hazırlayıb. Dəqiqlik. Hazırlayıb deyirəm, hazırlayıb. Artikulyasiya. Bəli, artikulyasiya. Pərmən, niyə bunu bir artikulyasiya götürdünüz? Zəhmət olmasa bir dost suala qayıdaq. Bax, bunu mən nümunə də vermişəm. Şagird müəllimə özü hazırladığı və standartlara cavab verən yeni cihaz təqdim edir. Cihazın modelini düzəltmək, cihaz hazırlamaq, nəyisə hazırlamaq, düzəltmək, modelini düzəltmək məsələsi varsa nədir artikulyasiya? Artikulyasiya da iki işi bir arada görmək. Təhsil o deyil axı, mən iki cür izah elədim sizə. Həm iki işi bir arada görmək, həm də qeyri-adilik, kreativliklər eləmək.
Artıq özü yaradıcılıq. Bəli, bəli, yaradıcı təfəkkür. Hə, yaradıcı təfəkkür veririksə də onda artikulyasiyadır. Bax onu tutmamış. Bəli, bildim, başa düşdüm. Sonra 59-da deyir ki, şagird kitabdakı reseptə əsasən peçeniyə bişirir. Manipülasiya. 60-da da deyir ki, 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə sinifin oğlan şagirdləri sinif yoldaşlarına öz əlləri ilə taxtadan düzəldilmiş mücrülər təqdim etdilər. Artikulyasiya. Bəli, bəli. Nəsə hazırlayırlar, axı düzəldirlər. Mücrü hazırlayırlar. Eynən. Belə yoldaşlar, ümid edirəm anlaşıldı kifayət qədər. Anlaşıldı, çox sağ olun. Əsas oldu, başa düşdük. Diqqətlə işləyin, çalışın. Kimin sualı olsa da atsın, göndərsin, problem yoxdur.